Heydər Əliyev və Azərbaycan teatrı. Bu mövzu ətrafında biz studiyamızın qonağı, çox dəyərli ziyalımız, Milli Dram Teatrının bədii rəhbər direktoru, Teatr Xadimləri İttifaqının sədri, xalq artisti Profesor Azərbaşa Neymətovla danışacaq. Profesor, xoş gördük. Biz mübaliğəsiz deyə bilərik ki, bütün sahələri olduğu kimi Azərbaycan mədəniyyətinə, incəsənətinə, onun ayrılmaz hissəsi olan Azərbaycan teatrına böyük öndə Heydər Əliyevin xüsusi qayğısı olub. Siz özünüz dəfələrlə həmin görüşlərin şahidi olmasınız. Hər tamaşadan sonra təşrif buyurub, tamaşa ilə bağlı dəyərli fikirlərini söyləyib. Eyni zamanda müəllifin və yaxud da klassiklərin əsərlərinə nə dərəcədə həssas və dərin münasibətini bildirib. Bir sıra hallarda quruluşçu rejissordan və yaxud da ümumilikdə bütün truppadan daha çox və dərindən bilirdi mövzunu və münasibətini əsirgəmirdi. İstərdik elə baxır, bu mövzu ətrafında sizin də dəyərli fikirlərinizi eşitdik. Çox sağ olun. Bugün doğrudan da elə gündür ki, bizim hamımızın borcudur Heydər Əliyevi yad edək, onun əziz xatirəsini. Azərbaycan mədəniyyətinin inkişafında, incəsənətinin inkişafında çoxumuz ona borcluyuq. Çünki o həmişə dəstəkləyən, həmişə fikir verən, həmişə maraqlanan insan kimi, hətta bəzi bizim sənət adamlarla şəxsi tanışlığı, şəxsi dostluğu var idi. Tamaşalardan sonra o keçirdi səhnə arxasına, bəli, orada görüşürdü, bütün kollektivlə, o tamaşanın kollektivlə görüşürdü. Orada çox açıq söhbət gedirdi. Yəni ki, bilirsiniz, o zəhm ki, onda var idi, o zəhmin sanki aradan götürürdü. Olurdu sənin belə bir növ, bir dost kimi, bir əziz insan kimi və aktorlarımız da, yəni hamısı da ürəklənirdi, rahat hissedirdi özünü, o rahatlığı yaradırdı. Və bəlkə də bu görüşü gözləyirlər. Doğru mu düşünür? Yox, çünki hamı onu sevirdi. Mən açıq desəm, xüsusən bizim teatr, milli teatrımız və onun kollektivi onu çox sevib, sevir və sevəcək də. Çünki o kollektivi özü də çox sevirdi. Bilirsiniz, bizimlə o sonuncu tamaşa, onun gördüyü tamaşa Hamlet tamaşası bəli, olur. Bəli, xatırınızdədir. Və o səhnə arxası məqamları da çox gözəl xatırlayıram. Bəli, çox gözəl görüş oldu və o görüşdə elə ürəklə danışırdı, elə sevgilə, məhz sevgilə və orada etiraf elədi ki, mən də vaxtı ilə tələbə olanda mən Hamlet rolunu məşq eləmişəm. Amma bir parçasını, yəni ki, bütün tamaşanı yox, bu tamaşanı oynamaq nə qədər çətindir. Amma deyil, mən o parçanı oynamışam və bilirəm ki, o rolu oynamaq üçün nə qədər insan güc sərf eləməlidir, rejissor nə qədər iş görməlidir, rəssamın işi, rejissorun işi və Şekspir neçə əsr bundan əvvəl bunu yazıbsa, bu dəfələrlə qoyulub və deyil, təxminən 10 Hamlet tamaşası mən görmüşəm, deyir. Amma bugün gördüyüm kimi mən həz ləzzət almamışam. Və xüsusən ki, bu Azərbaycan dilindədir, Azərbaycan teatrındadır. Hətta orada dedi ki, bu tamaşanı bütün dünyaya çıxarmaq lazımdır. Görsünlər ki, Azərbaycan teatrı bizim hansı səviyyədədir. Ümumiyyətlə, bunu deyirdi və sonra da nə qədər insana o günü dedi ki, sizə mütləq mükafatlar verəcəyəm. Ümumiliyidə götürənə bütün Azərbaycan ədəbiyyatına, incəsənətinə, teatrına, rəssamlığa, musiqiyə və hamısı haqqında da, yəni o peşələrin, o sahələrin hamısı haqqında onda çox dərin bilik var idi. Başaçsınız, biz çox vaxt deyirik ki, Heydər Əliyev gözəl yaddaşa malik idi, yaddaşdan başqa. O bilik, dərin bilik, yəni peşəkar bilik. Yəni, teatr haqqında danışırsa, teatr işçiləri qarşısında, peşəkarlar qarşısında elə səviyyə göstərirdi ki. Elə bir teatr mütəxəssisi, teatr tənqidçisi bu barədə danışır. Sanki bu teatr haqqında kitablar yazılır və s. Nə üçün? Çünki
o doğrudan da maraqlanırdı. Ümumiyyətlə, Heydər Əliyev istəyir ədəbiyyatçılarla, istəyir musiqiçilərlə. Mənim yadıma gəlir Tofiq Quliyevin 80 illik yubileyində. Lütfiyar İmanov da orada çıxış elədi, bəli, və səhnəyə çıxdı, fikirlərini bildirdi. Amma Heydər Əliyev xüsusi söhbət elədi orada və hətta Tofiq Quliyevlə biraz zarafatlaşdı da və dedi ki, sən mənim qardaşımsan, sonra sənin musiqin yaşayacaq, biz heç birimiz qalmayacaq. Amma zaman gələcək, sənin musiqin yaşayacaq və Tofiq Quliyev yaşayacaq. Və Azər müəllim, biz teatr sahəsinə qayıtsaq, bax, Ulu Öndər özü deyirdi ki, mədəniyyət bir uşaq kimidir, həmişə diqqət və qayğı istəyir və onu da qeyd edirdi ki, mən həmişə teatra və kinoya xüsusi bir maraq göstərmişəm və bu ötəri bir maraq deyil, bu içəridən gələn bir məhəbbətdir, bir sevgidir. Və Ulu Öndərin təməlini qoyduğu bu istiqamət, mədəniyyət sahəsindəki qurduğu bu siyasət bugün də davam etdirilir. Bugün də dövlət başçımız mədəniyyət sahəsini, xüsusilə də teatr sahəsini çox böyük bir diqqətlə, qayğı ilə əhatə edib. Və elə bu yaxınlarda bir neçə ay bundan öncə sənət adamları ilə, incəsənət xadimləri ilə, mədəniyyət xadimləri ilə keçirdiyi görüşlər, teatrlarımızın binalarının əsaslı təmirdən sonra istifadəyə verilməsi. Bütün bu işlər əlbəttə ki, bugün mədəniyyətə olan böyük bir qayğı. O cümlədən bir sıra teatrlara akademik statusunu verilməsi. Bəli, teatrlara akademik statusunu verilməsi, ümumiyyətlə teatrlara yardımın ayrılması, əlavə yardımın ayrılması, yaradıcı ittifaqlarına maliyyə yardımı verilməsi, yəni ki, biz hamımız bunu, o istiliyi biz hiss edirik və biz də düşünürük ki, hamımız ki, doğrudan da bu yol davam edir. Bəli. Düzdür, aramızda böyük dahi Heydər Əliyev yoxdur, amma onun qoyduğu yol, o qoyduğu yol 1 illik deyil, 5 illik deyil, 10 illik, o elə böyük bir yol çəkib bizim üçün ki, bəli, uzaq gələcəyi görən insan idi. Və bu da hər adama xas olan şeydir. Yəni ki, məhz Heydər Əliyevdə bu baxış dünyaya, gələcəyə baxışı var idi. Və bu yolla da gedirik. Və bizim bugün cənab prezidentimiz, sonra birinci vitse prezidentimiz, xanım Mehriban Əliyevə bu. Bunlar hamısı məhz mədəniyyətə, incəsənətə və teatrlarımıza olan yardım əsasında teatrlarımız nə qədər öz üçün o maddi texniki bazanı möhkəmləndirdi. Bir sıra aktor və aktrisalara fəxri adların verilməsi, fəxri onların mənzil məişət şəraitinin yaxşılaşdırılması. Sosial mənzil, bəli. Sosial məsələlər, mənzil məsələsi, mükafatlar, prezident təqaüdü, fəxri adlar, bunlar hamısı yəni diqqətdən uzağa gedmir. Məsələn, bizim teatrımızın 100 illiyi oldu. Cənab prezident buna sərəncam verdi və bu sərəncam sanki bizi hamımızı qanadlandırdı, biz çalışdıq, nəsə işlər gördük və s. və tamaşa hazırladı, qonaqlarımız gəldi, qonaqlar bizim teatrda təbriklər, çoxlu təbriklər. Biz səhər çağında da bunu işıqlandırdı, qonaqlarına dəvət etmişdik. Bəli, bəli. Və sonra isə həmən günü, məhz yubiley günü sərəncam, yenə bir sərəncam çıxdı və fəxri adlar, mükafatlar verildi və əlbəttə bizim kollektiv çox böyük bir təşəkkürlə baş əyir və düşünür ki, bu yol var, davam edir. Heydər Əliyev həmişə bizimlədir, bizim teatrdadır, biz onu çox sevirik, bütün Azərbaycan teatrı. Azərbaycan teatr ictimaiyyəti və düşünürük ki, bu yolla getsək, biz daha da uzaqlara gedib çıxa biləcəyik. Təşəkkür edirik, dəyərli fikirləriniz üçün. Siz sağ olun. Azəmə. Ki, məhz bugün biz dahi insanı yad edirik.
Biz bir daha hörmətli professora dərin təşəkkürümüzü bildirik. Əminim ki, bunu etməyə ehtiyac yoxdur, amma şərt olaraq vurğulayacaq ki, həm söhbətimiz Teatr Xadimləri İttifaqının sədri, Milli Dram Teatrın belə rəhbər direktoru, Respublikanın xalq artisti, hörmətli professor Azərbaycan Əmətidir. Minnətdarım gəlişinizə görə. Çox sağ olun.